Gözlənilən yeniliklərdən biri övladlığa götürmənin elektronlaşdırılmasıdır. Valideyn namizədlər sözügedən qurumda yaradılacaq, alt sistemdə qeydiyyatdan keçməli olacaqlar. Bu yeni sistemin yaradılması ən çox narazılığa səbəb olan növbəlik məsələsini həll edəcək. Həmçinin şəffaflıq təmin ediləcək. Bu alt sistem vasitəsilə valideyn namizədlər qeydiyyatdan keçməklə şəxsi kabinetlərində övladlığa götürməklə bağlı prosesdə iştirak edə bilərlər. Bunun çox mühüm əhəmiyyəti vardır. Belə ki, onlar artıq kağız formatda, kağız daşıyıcılardan istifadə etməklə hər hansı bir sənədləri dövlət orqanlarından əldə etmək məcburiyyətini qalmayacaqlar. Biz onların haqqında olan məlumatları inteqrasiya olunmuş informasiya sistemləri vasitəsilə müvafiq dövlət orqanlarının informasiya sistemlərindən əldə edəcəyik. Müsahibimiz onu da qeyd etdi ki, yeniliklərə əsasən qanunvericilikdə 10 yaşına çatmış şəxslərin övladlığa götürülməsi barədə razılığı yenə qüvvədə qalacaq. Bununla yanaşı 7 yaşına çatmış uşaqların da övladlığa götürülməsi zamanı fikirləri nəzərə alınacaq. Həmçinin övladlığa götürmə prosesində dövlət uşaq müəssisələrində valideyn olmaq istəyənlərlə uşaqların görüşü təşkil olunacaq. Övladlığa götürən şəxslə övladlığa veriləcək uşaq arasında doğma münasibətlərinin yaranıb-yaranmadığını müşahidə etməkdir. Valideyn namizədə götürdüyü uşağın doğma övladı olmadığı barədə məlumat verməsi də tövsiyə olunacaq. Ən önəmlisi, 1 və 2-ci qrup 50 olan şəxslərin də övladlığa uşaq götürməsi ilə bağlı indiyədək qanunvericilikdə olan qadağanın aradan qaldırılmasıdır. 50 olan şəxslər də adi vətəndaşlarımız kimi ərizə ilə notariusə müraciət edib, notarius onların ərizələrini bizim elektron alt sistemə daxil edəcəklər və adi insanlar kimi onlar da öz elektron şəxsi kabinetlərini yaradıb, orada övladlığa götürməyə uyğun olmadıqlarını, öz ailə vəziyyətlərinin, maliyyə imkanlarının, ev şəraitinin yoxladıqdan sonra növbəti mərhələlərdə iştirak edə bilərlər. Nazirliyin nümayəndəsi əcnəbilərə və vətəndaşlığı olmayan şəxslərə övladlığa verilmə ilə bağlı qaydalarda dəyişiklik olacağını da vurguladı. Amma bu zaman nəzarət daha ciddi olacaq. Belə ki, ölkə vətəndaşlarının şəxsi mülkü öz adlarına olmadığı halda övladlığa uşaq götürməsi mümkündürsə, əcnəbilər və vətəndaşlığı olmayan şəxslərin yaşadığı əmlakı mütləq öz adlarına rəsmiləşdirilməlidir. Həmçinin övlad sahibi olmaq istəyən əcnəbilər və vətəndaşlığı olmayan şəxslər mütləq nigahda olmalıdırlar. Qeyd edək ki, noyabrın 1-dən övladlığa götürmə ilə bağlı səlahiyyətlərin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə verilməsi nəzərdə tutulur. Aynur Etibar qızı, Turan Mustafayev, Lider TV.